Azərbaycan Dövlət Neft Şirkəti Gürcüstan vətəndaşlarının borclarını ödəməsi ilə bağlı sosial şəbəkədə yazılanlara reaksiya verib. TV8 xəbər verir ki, SOKAR rəsmi Facebook səhifəsində yayılan şayəni təxribat və yalan adlandırıb. Azərbaycanın qlobal brendi SOKAR müxtəlif ölkələrdə həyata keçirdiyi əməliyyatlarla Azərbaycan üçün gəlir və mənfəət əldə edir. Gürcüstan, Türkiyə, İsveçrə və digər xarici ölkələrdə vətənimiz üçün əldə etdiyimiz gəlirlər ötən il SOKAR-ın ümumi gəlirlərindən 90%-dən çoxunu təşkil edir.